Kamil müəllim, xoş gəlmisiniz. Şününüz. Niyə qeyri-rəsmi evləndiniz o zaman? Lalə xanım, bilirsiniz, mən o vaxtı qaçırdım. Həyat yoldaşınızı qaçırmışdınız? Razılığıyla, öz razılığıyla qaçırdım. Və 4-5 ay sonra toy elədik. Necə lazımdır, toy elədik. Hər iki tərəfin şirəkdir. Hər iki tərəfin razılığı. Yəni, barışıq oldu. Bəli, bəli, bəli. Barışıq oldu, toy elədik. Sadəcə, onun qeyri-etik hərəkətlərinə görə istəmədim. Evlənəndən sonra artıq rəsmi nikah istəmədiniz. Bəli, bəli. Amma evlad istədiniz. Evlad təbii ki. Yox, qeyri-rəsmi almağa razı olmadığınız biri ilə. Yəni, evladı istəyirdinizsə, nikaha gedəydiniz, sonra niyə nikaha getmədiniz? Görürsünüz, bəzi onun çatışmamazlıqlarını gördüm, yəni. Onu elə çətinlikləri istəmədim, görüm. Yenə də fırlandım, yenə də gəldim, çətinliyə düşdüm. Sizin neçə yaşınız vardı? Mən 48. Yox, 10-da. Onda 34. 34, amma yetərincə özünüzü dərk edəcək yaş. Yoldaşınızın neçə yaşı vardı? 18. O çox balaca olub. Bəlkə də yaş fərqi var sizdə, ona görə. 18 yox, 20. 20, sözün asılı 20 yaş var. 20, 34-də sizdə. 14 yaş fərq olub. Dediniz ki, Firuzə evi tərk edib. Həm də 2 dəfə. Bəli. Səbəbini bilirsinizmi, niyə tərk etdi? Çünki ilk dəfə ən azından qaydandan sonra bir soruşmalıydınız bunu. Niyə tərk edirdi evi? Səbəbini açıqladı ki, istəmirəm. Sadəcə sənə istəmirəm. Mən yenə də deyirəm, o niyə qəbul elədim onda? İndi fikirləşim ki, gəl, ağırsızlıq elədim, gəl, qəbul. Hər şeyimi uşaqlarına mən qurban verdim. Ona görə mən qəbul elədim. Ki, bəlkə anadır, ürəyi gümüşala, bəlkə uşaqlarına ala qanaqlarının adına. Gördüm, yox. Xeyr mənim. Siz iki dəfə getdi, sonra polisə axtarışa verdiniz və siz bizə deyirsiniz ki, o ərzə yazıb ki, evlatlarından imtina edir. Bunu sizə kim deyib? Var mı əlinizdə bir sübutlar? Deməli, Lalə xanım, bunu 2020-ci yanvar ayında axtarıb, tapılıb, gətiləndə, binə qədər polis üzrəsində, 43-cü polis bölməsində. Deməli, orada mən olmuşam, qardaşı olub, bir də iki əmsi oğul olub. Deməli, mənim məlumat verəmdən, mən getdim bölməyə. Və bizə axtarı köbəsinin əməkdaşı çıxdı ki, bu uşaqlardan imtina eləyir. Və indi siz evlatlarınızın nənələrinin qəyyumluğuna verilməsini istəyirsiniz. Bu mümkündürmü, deyilmi? Bunu təbii ki, Məhəbbət xanım daha yaxşı bilir. Famil, biz balacamızdan danışanda, Mədinədən anası Gültəkin danışıb ağlayanda gözümdən qaçmaz. Sən ağladın. Özdə uzun bir zaman. Nə idi sən ağladan? Nə toxundu sənə o həyat hekayəsində ki, sən elə göz yaşlarına boğuldun? Mən o həyat hekayəsində toxunduran ananın məhəbbəti oldu. Ananın məhəbbəti? Ananın məhəbbəti. Evlatlarından, analarından görmədiyin üçün? Bəli. Sizlərə xan, mən həmin... Həmin vaxtda özümü saxlaya bilmədi. O, mənim özümdən asılı doğru. Analıqdan məhrum elədin. Ortalıqda varmı qadın? Neçə ildə görüşümüz yoxdur? 2 il olar. Harada olduğunu bilirsən ümumiyyətlə? Xeyr, məlumatım yox. Heç məlumatın yoxdur. Bəlkə də bizi izləyirsə, bizə əlaqə saxlaya bilər. Nömrəsi falan varmı işdə? Yəni, heç bir əlaqədə yoxdur. Biz də özümüzü tuturuq buradan Firuzə xanıma. Evlidirsə, kim nəsə genə faktiki yaşayırsa, zəhmət olmasa ortaya çıxsın. Özü gəlsin, bu mübarizəsiz heç birsiz məhkəmədə yazsın ki, mən hər iki uşaqlarımla imtina edib faktiki münasibətdə olduğum, lakin qanunu olaraq atası olan uşaqlarımı verirəm onların atasına. Başqa bir şey yox. Qəyyumluq himayəçilik, o məhkəmə həll eləmir. Bunun üçün yaşadığınız rayonun ərazisində qəyyumluq və himayəçilik orqanını ərzə ilə müraciət edirsən, uşaqlarım kiçikdir, mən buna sizə yardım eləyərəm. Prosedur qaydalarına kömək eləyərəm. Aydın, təşəkkür edirəm.